Baş nazir Nikol Paşinyan parlamentdəki son çıxışında Qarabağ hərəkatı fəaliyyətini dayandırmalıdır deməklə sanki bilərəkdən cini şüşədən çıxartdı. Bu barədə politoloq İlxan Şahinoğlu qeyd edib. Onun bu açıqlamasından sonra radikal müxalifət təmsilçiləri Qarabağ hərəkatına dəstək ifadə etdilər. Bir qrup erməni separatçı isə İrəvanın mərkəzi meydanında çadırlar qurmağa başlayıb. Görünür, Paşinyana elə bu lazım idi. Paşinyan 2 il əvvəl ona qarşı yürüyüşə başlayan, ancaq uğur qazanmayan keşiş Baqrat Qalsınyanı eyni üsulla taqətdən salmışdı. Əvvəlcə onun yürüyüşünə şərait yaratdı, aylarla davam edən müqavimət hərəkatı tərəfdar toplaya bilmədi. Biabır olan keşiş arxa plana keçdi. Politoloqun sözlərinə görə, Paşinyan Qarabağ hərəkatı ilə mübarizədə erməni cəmiyyətinin əksər hissəsinin ona dəstək verəcəyinə arxayındır. Əks halda baş nazir riskə gedib, əgər Ermənistan xalqı mənim qərarıma qarşı çıxarsa, o zaman mən Ermənistanın baş naziri olmayacağam ifadəsini işlətməzdi. Ermənistan əhalisi 2-ci Qarabağ müharibəsindəki ağır məğlubiyyətdən sonra Qarabağ hərəkatı, Qarabağa qayıdış kimi şüarlara dəstək verməyəcək. Paşinyan bu yolla seçiciləri arasında mövqeyini gücləndirməyə çalışacaq. Ermənistan əhalisi Paşinyanın Azərbaycanla sülhə çalışmalıyıq yanaşması ilə radikal müxalifətin Qarabağa qayıtmalıyıq yanaşması arasında birinciyə üstünlük vermək məcburiyyətindədir. Çünki ikinci seçim Ermənistanı Azərbaycanla müharibədə növbəti ağır məğlubiyyətə sürükləyəcək. Ermənistanın Yerikrapa terror təşkilatının rəhbəri Sasus Mikalyan martın 25-də şərti sərhəddə erməni mövqelərində olub. Məlumata qeyd olunub ki, yaraqlılar mülki maşınlardan istifadə edir və kəndlərdə, mülki evlərdə gizlənib maskalanmağa çalışırlar. Qeyd olunub ki, rəsmi İrəvanın bu cür başı pozuq dəstəni görməzdən gəlməsi və dəstə üzvlərinin sərhədimizə görünməsi ciddi təhlükədir. ABŞ prezidenti Donald Trump qeyd edib ki, o 3-cü prezidentlik müddətinə yenidən seçilə biləcəyindən danışarkən zarafat etmir. Mən zarafat etmirəm. Bu barədə düşünmək hələ tezdir. O qeyd edib. Trump 3-cü müddətdə Amerika administrasiyasının başında qalmağın bir neçə yolunun olduğunu qeyd edib və vurğulayıb ki, belə yollardan biri vitse-prezident Vensi ən yüksək hökumət postuna seçmək. Bundan sonra isə onun səlahiyyətlərini hazırki prezidentə ötürməsi ola bilər. Çoxları buna etməyimi istəyir. Bununla belə onlara deyirəm ki, qarşımızda hələ çox iş var. Biz idarə etmənin ilkin mərhələsindəyik. Qeyd edək ki, ABŞ Konstitusiyasının 1951-ci ildə qəbul edilmiş 22-ci əlavəsinə əsasən eyni şəxs 2 dəfədən çox olmayaraq dövlət rəhbəri seçilə bilər. Terrorsuz Türkiyə hədəfində qətiyyətliyik. Hər kəsin dinc yaşadığı firavan ölkə quracaq. Bu sözləri Türkiyə prezidenti Rəcəb Tayyip Ərdoğan deyib. Türkiyə 40 ildir ayağına vurulan qandallardan xilas olacaq. Bələdiyyələrə Asminok kimi sarılan cinayət şəbəkələri ifşa olunacaq. Küçə terroru bu soyğunçuluğu pərdələmək cəhdidir. Millətimiz tələyə düşmədi. Millətimiz oyunu gördü və provokasiyaya getmədi. ABŞ prezidenti Donald Trump bu həftə Rusiyalı həmkarı Vladimir Putinlə telefon danışığı aparmağı planlaşdırır. Bu barədə Trump öz açıqlama verib. Xatırladaq ki, martın 18-də Rusiya və ABŞ prezidentləri arasında bu ilin ikinci telefon danışığı baş tutub. Avropa ABŞ-la əməkdaşlıq etmək istəyir, lakin Avropa Birliyi Vaşinqtonun tariflərinə vahid cəbhə ilə cavab verməyə hazırdır. Bunu Almaniya kansleri vəzifəsini icra edən Olaf Scholz deyib. O qeyd edib ki, ticarət müharibələri bütün tərəflərə ziyan vurur. Avropa sadəlöv deyil, amma zəif də deyil. Ona görə də ABŞ-a deyirəm. Avropanın məqsədi əməkdaşlıq olaraq qalır. Amma ABŞ polad və alüminium tariflərində olduğu kimi bizə seçim qoymasa, biz də Avropa Birliyi olaraq cavab verəcəyik.
Tehran nüvə proqramı ilə bağlı razılaşmaya getməsə, o zaman İran görünməmiş bombardımanla üzləşəcək. Bu barədə ABŞ prezidenti Donald Trump deyib. Əgər onlar razılığa gəlməsələr, o zaman onların heç vaxt görmədikləri bombardıman baş verəcək. Amerika lideri qeyd edib. Qeyd edək ki, İran tərəfi ABŞ-ın birbaşa danışıqlar təklifini rədd edib. Biz sülhü yaxınlaşdırmaq üçün Amerikalı tərəfdaşlarımızla mümkün qədər səmərəli və tez işləməyə hazırıq. Ukrayna prezidenti Vladimir Zelenski öz sosial şəbəkə hesabında belə yazıb. O bildirib ki, atəşkəsin qeyri-şərtsiz və etibarlı olması müttəfiqlər arasında ortaq məxrəc var. Hazırda Rusiya bu müharibəni uzatmaq üçün bəhanələr axtarmaqda davam edir. Putin 2014-cü ildən bəri eyni oyunu oynayır. Bu hamı üçün təhlükəlidir və ABŞ, Avropa və sülhə can atan bütün qlobal tərəfdaşlarımızdan müvafiq cavab olmalıdır. Ukrayna prezidenti əlavə edib ki, biz Amerika ilə daha çox əlaqə saxlamalı, Rusiyanı sülhə məcbur etməyin yollarını tapmalı və atəşkəsdən sonra növbəti addımımıza çevrilməli olan təhlükəsizlik zəmanətləri üzərində işləməliyik. İstanbul Böyükşəhər Bələdiyyəsinin sabiq sədri Əkrəm İmamoğlu'nun polisə təhvil vermədiyi ikinci mobil cihazının HTS qeydləri əldə olunub. Bu barədə TRT məlumat yayıb. Onun eyni istintaqda həbs edilən şübhəlilərlə sıx ünsiyyəti olduğu müəyyən edilib. İstanbul Prokurorluğunun məlumatında onun İmamoğlu inşaata 50 milyon TL köçürdüyü iddia edilən Hüseyin Köksalla 5 dəfə görüşdüyü vurğulanıb. Onun eyni istintaqda həbs edilən Kültür AŞ-nin keçmiş baş direktoru Sərdar Taşkınla 8, Murat Abbasla 11, İstanbul Böyükşəhər Bələdiyyəsi Əmlak İdarəetmə Departamentinin rəhbəri Sürməgözlə 2 dəfə görüşdüyü müəyyən edib. İmamoğlu istintaq faylında təşkilatın idarəçilərindən biri kimi qələmə verilən Fatih Kireşdə 135, Media İnc İdarə Heyətinin sədri Murad Ongun ilə 521, İPA sədri Buğra Göççü ilə 38, Necati Özkanla 469 dəfə görüşdüyü qeyd edilib. Qeyd edək ki, HTS məhkəmə istintaqlarında hakim və prokurorun tələbi ilə insanların telefon danışıqlarının və siqnallarının araşdırılmasıdır. Telekommunikasiya vasitəsilə əldə edilən məlumatlar məhkəmə araşdırmalarında aydınlaşdırıcı məlumat kimi istifadə olunur. Martın 30-da İsrail ordusunun Qəzzanın müxtəlif bölgələrinə aviya zərbələri nəticəsində azı 64 nəfər həlak olub. Bildirilib ki, xüsusilə Cəbəliyyə, Deyir, Əlbələ, Qəzza, Xan Yunis şəhərləri və onlara bitişik yaşayış məntəqələri bombardımanlara məruz qalıb. Ölənlərin arasında uşaqların olduğu da deyilir. ABŞ-ın Yəmən üsyançıları Hüsilərin nəzarətində olan Səna əyalətinə endirdiyi zərbələr nəticəsində azı 1 nəfər ölüb, 4 nəfər yaralanıb. İlkin məlumatlara görə, ABŞ-ın hücum nəticəsində 4 mülki şəxs yaralanıb, 1 nəfər ölüb.